Sizə pultli kreslo təqdim eləyirəm. Deməli, bu kreslonun özəlliklərini saymaqla bitmir. Mən ən balacasından başlayıb ən böyüyünə qədər təqdim eləyəcəm sizin üçün. Birinci, stəkan qoymağa yeri var. Yəni oturdunuz kresloda çayınızı, suyunuzu qoydunuz yanınıza. Heç nə eləmirsiniz. Burada həm Type-C çıxışı var, həm USB çıxışı var. Telefonu qoşursunuz zaryadkaya və başlayırsınız yavaş-yavaş dincəlməyə. Kreslonu belə açırsınız televizorun qabağında və masajı qoşursunuz. Kreslo sizi masaj eləyir. Siz dincələ-dincələ rahat oturub evdə filmə baxırsınız. Və bu kreslonun istədiyiniz rəngi, istədiyiniz çeşidi Bariza ofis mebellərində mövcuddur. Əgər mağazada istədiyiniz rəng olmasa, sifarişlə tez bir zamanda sizin üçün hazırlatdıra da bilirik. Dur mən oturacağım. Deyəndə dincəlirəm də.